Ölkənin böyük şəhərlərindən Sumqayıt və Gəncədə, eləcə də digər rayon və şəhərlərdə avtobuslarda kart sistemi tətbiq olunacaq. Məsələn, son zamanlar Sumqayıt şəhərində nəqliyyat sistemində aparılan işlər nəticəsində əksər marşrut xətlərinə yeni avtobuslar verilib. Ancaq avtobuslarda kart sisteminin tətbiq edilməməsi nəticəsində əksər hallarda sürücülər sərnişinlərin təkidi ilə avtobusları dayanacaqdan kənarda saxlamalı olurlar. Hal-hazırda kartdan istifadə eləmirsiniz də? Xeyr. Ancaq kart olsa necə? Kart olsa daha yaxşı olardı. Daha keyfiyyətli olardı. Daha keyfiyyətli olardı. Sumqayıt şəhər icra hakimiyyətinin tabeliyində Sumqayıt avtomobil nəqliyyatı ilə sərnişinlaşma idarəsinin rəisi Tofiq Saydumov Xəzər xəbərə bildirib ki, şəhər ərazisində fəaliyyət göstərən marşrut avtobuslarında kart sisteminə keçidlə bağlı hazırda danışıqlar aparılır. Sumqayıt şəhərin nəqliyyatında fəaliyyət, ictimai nəqliyyatında fəaliyyət göstərən sərnişin avtobuslarının demək olar ki, növbəli şəkildə kart sisteminə keçmək üçün adəti şirkətlərlə müqavilələrimiz bağlamışıq. Tofiq Saydumovun sözlərinə görə, ilk olaraq şəhərdə fəaliyyət göstərən 3 və 9 saylı marşrut avtobuslarında nəqdsiz ödəniş sistemi tətbiq olunacaq. Ümumilikdə isə qurumun balansında olan bütün avtobuslarda kart sisteminin tətbiqi bu ilin sonuna dək başa çatdırılacaq. Gəncədə də sərnişinlərin əksəriyyəti avtobuslarda nəqd ödənişdən imtinanı zəruri hesab edir. Kart olsa hamı işin bilər ki, kartın vurub ödəniş. Eləsi var, minir ya pul olmur ya belə. Amma kart olsa hazır vəziyyətdə kartı vurub gedir. Gəncə şəhər icra hakimiyyəti başçısı yanında Gəncə avtomobil nəqliyyatı ilə sərnişin daşıma idarəsindən bildirirlər ki, bu məsələ artıq gündəmdədir və kart sisteminə keçidlə bağlı layihə hazırlanır. Sərnişin daşımanın təkmilləşdirilməsi məqsədi ilə avtobusda sərnişinlər nəqdsiz kart sistemini keçəcəkdir. Artıq asanlıqla kartlardan istifadə edib gediş haqlarını həyata keçirə biləcək. Mingəçevir şəhərində də insanların rahat hərəkəti üçün müxtəlif ünvanlara hərəkət edən marşrut xətləri fəaliyyət göstərir. Sakinlər şəhər daxilində hərəkət edən nəqliyyat vasitələrində kart sisteminə keçidi vacib hesab edirlər. Bununla təmasda olmazsa bir var kartın özü çarpsan, sən əlinə başqa şəxsin əlinə dəymir, bir daha min adamın əlinə dəyən pulu sən alıb istifadə edirsən. Demə bu, belə bir pandemiyanın belə vaxtında. Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin sözçüsü Günay Əliyeva da təsdiqləyir ki, rayon və şəhərlərdə fəaliyyət göstərən marşrut avtobuslarında kart sistemi tətbiq olunacaq. Bu məsələ 2019-2023-cü il yol hərəkətinin təhlükəsizliyinə dair dövlət proqramı layihəsində öz əksini tapıb. Bu layihənin tərkib hissəsi olaraq Vahid Avtomobil Nəqliyyatı İnformasiya Sistemi müəyyən edilib. Artıq bu istiqamətdə işlərə də başlanılıb. Bizim qurum tərəfdən artıq Vahid Elektron Bilet Sisteminin tətbiqi, eyni zamanda kart sisteminə keçidlə bağlı şərtlər müəyyən edilib. Sadəcə olaraq hal-hazırda Dövlət Avtomobil Nəqliyyatı Xidməti bu layihənin icrası ilə bağlı layihələrin, eyni zamanda konsepsiyanın həyata keçirilməsi ilə bağlı işlərini davam etdirir və eyni zamanda texniki məsələlərlə bağlı da müxtəlif danışıqlar aparır. Qurumun tabeliyində olan regionlarda fəaliyyət göstərən marşrut avtobuslarında kart sisteminin tətbiqi 2023-cü ilə qədər yekunlaşacaq.